Böyle olmamıştı. Salam, necəsiz? Hoş gəlmisən. Hoş gördük sizləri. Bığlı yaza. Bu vaxta can yaxşı idi. İndi gördük, belə biraz karıxdıq. Bax, necə yaraşır mənə. Ya, qətiyyən yaraşmır. Qətiyyən. İnanırsınız ki, mənə səhnənin arxasında nələr vəd ediblər. Deyiblər ki, bu bığı sən taxmalısan. Qulaq as, elə bığı deyil. Mən bığı taxa bilərəm, amma mən bığı gəzdirmək. Aysa. Bığı sizə yaraşır, bığı sizə yaraşır. Ya, bizə bığı var ki. Əlbəttə ki, bığı var, onda heç yoxdur bığı. Ezra xanım, elə bu yerdə bığı şeirimi. İndi mən bunu çıxardım. Yox, çıxartmalı. Şeirimi deyə sonra. Görün necə yaraşır mənə. Qəşəngdir, qəşəng. Qəşəng. Şeirimi deyə. Ha, bu deyə al. Yaxşı. Çap eləyib hazır da qoyub sən. Yaxşı, bir musiqi oradan. Musiqi gəlsin. Yaxşı, ona o mikrofonu verək, o birisi mikrofonu. Makyajım. Aha. Bığa ait mahnı sizə, rəhmətin qızı. Musiqi, bığa ait musiqi. Bığa ait mahnı. Bığ bizimdir, bığımız bizim, sahibi bizim. Bığına layiq olmayan isə döyər bizim. Bir bığımız, xəncərimiz, sözünü deyib səngərimiz. Bığsız bizim nə vətənimiz. Bığın gərək dibi olan. Bığın gərək dibi ola, bığ dibinin cibi ola, cibin dibi tikik ola, tikik cibdə bir göz ola, sözlər gözü doydura, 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 soydura, soydurandan sonra bığı soldura. Bığlı kişi hikmətdir, yıxıq evi tikməkdir, tikə-tikə hər işini çözməkdir, bilməkdir, sevməkdir, hər şeyi qurtaranda özünə sarı çevirməkdir, çevrilməyən, devrilməyən bığsız kişi. Çevrilməyən bığsız kişi, devrilməyən bığlı kişi. Yazılmayan qadın işi, görülməmiş pisin pisi. Bığın bığdır bilirsən kişi, səndə yoxdur kişinin işi, o bığın səndə nə işi? Sənə demirəm, ey. Yəni, ardı, bitdi. Hələ ardı da var. Hələ uzundur. Bığlı kişi bığını qırx ki, bığ işini, bığ bilmir necə yusun dişini. Pis yolda qoyma kişini, kişidir bığ. Kişidə bığ, bığdır bığ. Səndə bığ, tıxdır tıx. Bu şeirləri sən yazmırsan. Kim yazıb bəs? Yaxşı demirəm. Yazdığı oxuya bilmirsən, rəhmətliyin qızı. Çıxardım, sonra deyərəm. Ay Allah. Bunu kim, başqa məsələ. Bunu kimsə yazır, verirlər buna. Yox,